Salam, hər vaxtınız xeyir olsun. Bu gün mən sizlərə 12 mart 2023-cü il tarixində dəyərin 5-ci sinif üzrə sınaq altının suallarını izah edəcəyəm. 26-cı suala baxaq. 80 ədədinin 55%-ni tapın. Ədədin faizini tapmaq üçün verilmiş ədədi faiz göstəridə də vurub 100-ə bölmək lazımdır. Yəni 80 vurulsun 55 bölünsün 100. Burada uşaqlar 0-la ixtisar aparın birini. Demək 8 * 55-ə vuranda 8 * 5-in 40 ya da 44, 8 də və 5-in 40 ya da 44 / 10. -ə. Böləndə olacaq 44. 0-lar ixtisayedir. Qalıq 4 -ə. olacaq, yəni cavab 44%. Yəni 44 olacaq cavab. B variant. Keçək növbəti suala. 27-nin sual. 18 sıxılsın 9 tam mində 756 ifadəsinin qiymətini hesablayan Natural halda 10-lu kəsrin çıxılması çıxaq 18-in vergüllü sonunda olur. Vergül uşaqlar burada alt-altı düşməlidir. 9 burdadır. 7 5 6. Boş qalan yerlərə 0 ətiririk və çıxırıq. 16-çıxanda qalıq 4, bu da qalıq 9. 9-5-də ayırara gedirik, vahid ayırırıq. 4. Burada qalıq 9-da 7-də 2 qalır, vergül. Burada qalıq 7. 17-dən də 9-çıxanda qalacaq 8. 16044 cavab D variantı. Keçdik 28-ci suala. 50-nin 120 kitabının 30-u hekayə kitabıdır. 50 kitabların hansısı hekayə kitabıdır? Deməli, 120 kitabının 30-u hekayə kitabıdır. Sonra soruşur ki, 50 kitabların hansısı hekayə kitabıdır? Bir ədədi gerədin hansısı olduğunu tapasın, birinci, ikinci bölüb bölmək lazımdır. Yəni Heçə kitablar 30 dənədir, ümumi kitablansa 120-dir. 30/120-yə və sıfıra yıxsa gedir. 3dən 12-yə böləndə 3dən 12 ixtisar gedir 1 4 olacaq 4/1. Doğrudur, A bəndidir. Çestin 29-cu sualı. x/18^9 = 4 təyinində x-i tapın. Burada x-əm x/, x olacaq 18^9 = 27-dir. = 4 məcbur böləndən tapoca qisməti bölənə vurmaq lazımdır. 4 * 27 = 28. 28 * 2 = 56. 8 * 10 = 108 edəcəq cavab. D variantı. Sorunu bütövlə sağa keçiririk. 30. Aşağıdakı hərflərdən hansının yazılışında digərlərindən fərqli bucaqlar istifadə olunmuşdur? Aşağıdakı hərflərdən hansının yazılışında digərlərindən fərqli bucaqlar istifadə olunmuşdur. Bəli, L bucağında 90 dərəcə var, H bucağında 90 dərəcə var, T bucağında 90 dərəcə var, amma M bucağında 90 dərəcə yoxdur. Cavab M. Çestiyi oxpuda. ABSD düzbucaqlısında AD = 32-dir və CD = 14-dür. A7-də üçpərmədə 74-dür. Olarsa rəklənmiş hissənin pərmetrin tapın. Rəklənmişsə yuxarıdadır. Burada düz yaxşı düşmür PDF-də. Yəni bura rəklənmişsə Bu istənirsə, yuxarı isəm perimetri lazımdır bizə. Deməli, söhbət burada gedir düzbucaqlıdan. A-də 32-dir. A-nin uzunluğu özü 32 verir, E 14-ü bura verir. Deməli, AEY üçbucağın perimetri 74-dür. AEY üçbucağın perimetri də fiqurun tərəflərinin cəmidir. Deməli, rənglənmiş istənin perimetrini istəyir. Biz AE tərəfinin uzunluğunu bilmirik. Bura yazaq x. YE tərəfinin uzunluğunu bilmirik. Bura yazıram y. Onda üçbucağın perimetri x^y ^ 32 bərabər olacaq. Burada a7 üçbucaqının perimetrin 74 verilib. 74-ə. Onda buna məsəl toplanan kimi baxsaq, məsəl toplanı tapmaq üçün cəmlə mənim toplanı çıxmalıdır. 74-dən 32 çıxanda qalacaq 42. Bizə də rəngləmişsən perimetrin istəyir. P rəng rəngləmişsən perimetri uşaqlar. Yuxarı hissədə AB tərəfin uzunluğu 14-dür. CD tərəfin uzunluğu 14 bura 14-dürsə, bura da 14-dür. Yəni 2 dənə 14 var. 2 * 14 üstə görək. BBC tərəf A-da 32-dirsə BC-də 32-yə bərabərdir. 32. Yəni rəkləmişsən, əhatə olunduğu tərəflərin cəmini tapırıq. Üstə görək. Sonra aşağı hissədən A-yə tərəfinə əhatə olunub x, bu tərəfdən D tərəfinə əhatə olunub y. X + y-nin qiymətini biliriz, bilirik. Burada 2 * 14-ə vuran 28-dir. 28 + 28, 32 yəlanda 0 60. Üstə görək, x + y qiyməti 42-dir. Bu da toplama edəcək 102. Cavab olacaq A variantı. Belə. Keçək 32-ci suala. Adi bir hesablamadır. -330 bölək 90-dan 20 faizin qiymətini tapın. Bu da 330 bölək 90-a 20 çıxanda qalacaq 70. Sıfırları ixtisar edirsiniz. 13.7. -də bir dəfə 6.639.19. Cavab 19 doğrudur çeşti 33-ə 33 1 33. dəqiqə ha 30 burdadır Cədvələ görə x və y-nin qiymətləri dəyişmə qaydasını düstur ilə ifadə edən x və y-nin qiymətlərinin dəyişmə qaydasını düstur ilə ifadə edin. Burda görə hansı düsturdan gedir? x-ə 1 e verəndə y 4 alıb, x-ə 2 e verəndə y 7 alıb, x-ə 3 e verəndə y 10 alıb. Demə nə fikri verim? 2-yə vurub üstü 3 üç gəlir. Deməli, neçə a bəndini yoxlasaq, x-ə 1 verəndə üst, dörd, düz 400 gəldi. X-ə 2 verəndə düz gəldi. Demə 3-ə vurur, üstünə 1 gəlir. 3-ə vurub üstünə 1 gəlir. A bəndi uyğun gəlir. Yəni y = 3x + 1-də məsələn x-in yerinə gətirib bax 5 qoysaq, x5-dirsə, onda y = belə olacaq 3 * 5 + 1. Onda gedəcək 16. Gördünüz? 16. Hamsı uyğun gəlir. 6 qoyuş ataq edə. y x = 6 versək, y = olacaq 3 ^ 6 + 1. O da olacaq 19. Gördünüz? 19 alınır. Yəni A bəndindəki olan düsturun hərəkətini edirsiniz. Keçək 34-cü suala. Tərəflərin uzunluğu 3, 15, 20, 3, 15, 20 və 28 olan trapesiyanın perimeterini tapın. Trapeziya bu formada şəkildə. Trapeziya trapez. Yalnız oturacaqlar parallel trapeziyanın. Yəni A, B, C, D. Bura olsun 3, bura olsun 15, 20, 28. Sadəcə perimeterini toplamalısınız, tərəflərini toplamalısınız. Burda aşağıda topluyubdur. 3 + 15 + 18 18 + 28 yalan da edir. 46, 46 + 20 yalan da 66. Doğru, dəbənd keçək 35-ci suala. Təlikdən x tapın deyir. Biz burada nəyini bilərik? Buna məcuz toplanın kimi baxsaq, bütün olaraq məcuz toplanın. x + 7 = cəmə mədəm toplanı çıxırıq. 19-dan 12 çıxanda qalacaq 10-da 7. Deməli, burada uşaqlar sürətə bərabərdirsə, demə məxrəzə bərabər olmalıdır. Yəni x bərabər olmalıdır 10-a. Cavab B variantı. Keçdik 36-cı suala. Hə, belə bir şəkildə koordinat sistemində yuxarıda şəkildə verilən ABCD kvadratının BC tərəfi ox oxuna paraleldir. A 3 2-dir. A nöqtəsinin koordinatını 3 2 verib. Am bunu biraz yaxınlaşdıraq. Bir dəqiqə. Aha. A nöqtəsinin koordinatı 3 2 və kvadratın perimetri 20 vahid olarsa, o varsa C nöqtəsinin koordinatları aşağıdakılardan hansıdır? Deməli bu kvadratın perimetri 20 isə hər tərəfin uzunluğu 20-ni böləcəsiniz. 4-də, çünki tərəf 4 tərəf bərabərdir axı, düşəcək 5. Yəni hər bir tərəfin uzunluğu 5 olacaq. A nöqtəsinin koordinatı (3, 2)dir. Yəni x-i 3-dür. x oxu üzərində 3-dür koordinatı. y oxu üzərində qarjı koordinatı 2-dir belə. Burda AD bu tərəfin uzunluğu 5-dirsə, AD-nin uzunluğu 5-dirsə, deməndə D nöqtəsinin koordinatı da olacaq. D nöqtəsi demə 3 üstündə neçə 3-ünsün 5-dən çalınır 8. Deməli D8 olmalıdır ki, 8-dən 3-ə arasındaki məsafə 5 qalsın. Belə. Yuxarı yuxarı da məsələn CD məsafəsi də 5 olmalıdır. Çünki bütün tərəflər bərabərdir, taxı kvadratın. Belə. Burdan da belə getsək, belə üfüqi y oxuna. Bu CD məsafəsi 5dirsə, deməli AB məsafəsi 5dir. Deməli burada 2-nin üstünə necə gəlsək, 2-nin üstünə 5 gəlsək, deməli burada 7 alınacaq. Demə 7 ikisi arasındakı məsafəsi 5 olmalıdır. Demə C nöqtəsinin mövqeyini təyin edirəm. Birinci x-ə yazırıq. X, yazırı, x oxunun üzərindəki koordinatı. C x oxununun 8-in qabanda dayanıbdır. Y oxunununda 7-nin qabanda dayanıb. Demə 8 7 olacaq. A bəndidir. Burada yaxşı görünmür. Yəni cavab A bəndidir. Keçək növbəti suala. 37. x2 = 13 bərabərsizinin ən böyük tam həllini tapın. Burada X 10-dan kiçik qiymət olaraq nə ola bilər? 12 ola bilər. Şübhəli sualdır. 12 bu doğrudur. Biz onu sağlaşdıraq. Aha. 38-ci sual. Tərəflərinin uzunluğu 25 metr və 15 metr olan düzbucaqlı formasında parkın ortasına tərəfin uzunluğu 10 metr olan kvadrat formasında hovuz tikilir. Ha, düzbucaqlının daxilində demək hovuz tikilir. Hovuz tikildikdən sonra parkın qalan bütün ərazisinin çəmən salmaq nəzərdə tutulur. Çəmən nəzərdə tutulan ərazinin sahəsini tapın. Aha. Yəni burada qəşəy aydın çəkilibdi yoldaşınız. Elə mən kənardan da çəkib yenə. Bir dəqiqə biraz də böyüdüm. Mhm. <coughs> Bir dənə düzbucaq çəkək. Bir dəqiqə yenə buradan qəşə çəkə bilərəm də. Hazır. Var bu düzbucaqlı. Düzbucağın daxilində də da bir dənə kvadrat var. Əyə e yolaşın su buton küncdən çəkib gələşcə. O burda pardon parkın ortasında deyir. Burda ortadan olsa daha yaxşı olar. Hovuz. Amma kvadrat şəkildədir belə. Bir dəqiqə. Belə. Bu formada. Aha. Deməli e, bu hovuz düzbucaqlı forum parkının eni 15 metrdir. Bura 15-dir. Bura da 15, 15, 15 olacaq uzunluğu 25-dir. 25 25. Bura hovuzdur, şuna bax bu hovuzdur, sudur. Deməli bu kovuzun da tərəflər 10-dur. Kvadrat 10, 10, hamısı 10-dur. Bizə soruşulur ki, hovuz çikildikdən sonra parkın qalan bütün ərazisinə çəhən salmaq nəzərdə tutulur. Çəhən nəzərdə tutulan ərazinin sahəsini tapın. Çəhənliyin sahəsini tapmaq üçün S çıxacağam çəhənliyin sahəsini tapmaq üçün düz bucağın S düz bucağın sahasında, böyük düz bucağın sahasında, yəni kvadratın sahasında çıxmalısınız, S kvadrat. Düz bucağın sahası en uzun halısına bərabərdir. 15 25'e 25-e Demek ki, 15-i e 20 vuranda 300, ya da e, 300, e, 15-i e 25-e vuranda 425 edir nesil. 15 e, 15'i 20'ye vuran 300, fikrimi toplayabilir miyim? 5'i 15'e vuran 75, 375, özür dilerim. 375, 75. Çıxılsın kvadratın sahəsi. Kvadratın bir tərəfi uzun 10-dur, sahəsi 10 kvadratı, yəni olacaq 100. O da bərabər qalacaq. 375-dən 100 çıxana qalacaq 275. A bəndi. Düz yazıb. Maşallah. Vəlaw. 47-nin sualı. Şəkildəki qay şəkildəki qaydada bir-birinə toxunan iki çevrənin mərkəzləri C və D, radiusları 9 sm və 7 sm-dir. AB məsafəsini tapın. Bu rahat bir sualdır. Bunu yazmalı idi, amma yazmayıbdı. Rahat sualdır. Demə balaca çevrənin radiusu 7 sm, böyük çevrənin radiusu 9-dur. Demə radiusda çevrə mərkəzə çevrən ixtelan 30 birlişin parçası deyil. Yəni burda DB 7-dirsə bura 7 olacaq, toxunma nöqtəsi. Sonra böyük çevrən radiusu 9 bura, 9 AC 9 da bura 9dur. Bizə AB məsafəsini istəyir. AB bütün məsafədir. AB məsafəsini tapmaq üçün arad burdakı bütün hissələri toplamalısınız. 9 + 9 + 7 + 7. Demə 18 25 32-dir. D variantı. Elə bir çətin sual deyil. Yazılı maliyasındadır. Gecə 48-ci sualı. 2 litr zeytun yağının 15.10 litri yemək bişirərkən, 15.6 litri isə salat hazırlanarkən istifadə olunmuşdur. Neçə litr zeytun yağı qalmışdır? Aha, biz böyüdük. Deməli, 2 litr zeytun yağının 15.10 litri yemək bişirərkən, 15.6 litri isə salat hazırlanarkən istifadə olunmuşdur. Neçə litr zeytun yağı qalmışdır? Deməniyinərək 2 litrdən çıxmalıyıq. istifadə olunan yağların cəmini 2 çıxılsın 15d 10u yemək bişirəndə istifadə olunub. O 15d 6sı da salat hazırlayarkən. Görə nəcilikdə qaldı? Qalan tap olsun ümumi yağdan çıxırıq istifadə olunan yağı 2 çıxılsın. Burada məxrəc eynidir 15d 10 + 6 = 16. Burada 2-ci dən 1 vahid ayırırsınız dedi ki məxrəcin 1 yazırsınız, orta məxrəcə gətirirsiniz. O 15 də məxrəcə 15-ə gətirib məxrəc 1-i 15-ə gətirmənsə 15-ə vurulur. Demə sürət 15-ə vuracaqsınız. 2 * 15-ə vuran nədir? 30. Çıxılsın 15 də 16. O da bərabərdir 15 də 14. Cavab olacaq bənd 15 də 14 litr qalıb deməli. İndi isə növbəti suala baxaq, 49-cu. 4 bölə 0.2 ifadəsinin qiymətini tapın. Yoldaşınız burada həlləyə məşğullaşıb. 4 sürətlə qalsın 0.2 məxrəzdə. Bizə belədir ki, məxrəz olunca kəsr varsa onu, onu tam ədədə çevirməliyik. 100-ə vururuq burada, buna 100-ə vururuq. Uyğun mərtəbə vadilənin vurulmalı bu edir ki, burada edir 400. Bu edir 100. Burada yandırıldı. 20 yazıb. 0.2-ni -10 100-ə vurub 20 yazıb. Çox basit. 70 50-ci sual Deməli x0.518 = 70.18x-in olarsa x-i tapın. Burada e, məçul vur tapmaq üçün hazır məlum vurğu bölməliyik. Burda harda yazım bilmirəm. Yəni burda yazaram təri. x = 70 tam 18-i bölürük 518-i. 2-sini 10-a vursaq məxrəc edəcək 58, yuxarı olacaq 7018. Sonra bölürük. Bir-kənə bölək. 7018 70, bölünsün 58. 70-də 58 bir dəfə 2 12. Bir düşürdüm 121-də 58 2 dəfə olar. 16 bir yadda 10 5 00 83 89 bir dəfə 121 cavab 121 olacaq. Üz üstə mən səhv vurmuşam bir. Hə ona vuranda ona vuranda bu 701, 12, 10, 1 vericə sürüşəcək belə. 701.8. Bu olacaq 12.1. Cavab D variantı. Doğru yazaq. Sonra burda mən elə bir nə isə ötürdüm. Bir dəqiqə baxım. Hansə suallara baxmadım elə görəsən. Ha hə, bu səhifəyə baxmamışıb. Və hə, bura gətirmişəm. 39-cu sualla baxaq. Vüsal pulunun 4/3 hissəsini 60 manata şalvar aldı. E, Vüsal pulunun 4/3 hissəsini 60 manata şalvar aldı. Şalvarı almadan əvvəl Vüsalın cibində neçə manat pul var idi? Aha. Deməli bunu tam isə modelinə yazmaq olar əslində. Tərs istəsəsiz yazaq. Tam isə modelinə yazasınızsa olsaq 4/3 hissəsində 60 manat şalvar aldı da tam istifadə modunda yazam. Bu daha rahat gəlir uşaklara. Deməli, bu olsun 200 man pul, bu düzbucaqlı 200 man puludur. Bunu 4 bərabər hissəyə bölməsin 3 bölgə pomalıyıq. 1 2 3. 4-dür hissəsinə 60 man pul verib. 4-dür hissəsinə 3ün içlik 4-ün içünü. Buna bu 60 man ifadə edir. Deməli, burada 3 hissə 60 man ifadə edirsə, 60-ı bölürük 3-ə, nə düşür? 20. Demə burda hər hissə 20 olacaq. 20 20. Bura 20-nsə, bura da 20, 20 deyir. Deyil bu salıcibindən neçə məni pul var idi əvvəl? Bu bütöv bir salıq pulu idi. Burada 4 dənə 20 var. 4 də 20 vuranda nə edir? 80. Demə bu salıq pulu 80 manat idi. Keçək 40-cı suala. Aşağıdakı ədədlərdən hansı 14x + 8x, 8x - 5x / 85 bərabərsizliyin ödəyir? Bunu həllləməliyəm. 14x üstə 8x yanda edir. 22x, 22x-in 5x sona qalır 17x. Böyükdür 85. Burada x-i məhsul vurur ki, baxsaq 85-i 17-də böləndə düşəcək 5. x böyükdür 5-dən böyükdür. Aşağıdakı ədədlərdən hansı bunu deyir? x 5-dən böyükdüsə, deməli burada bir dənə ola bilər 6. Yəni x-in yerinə 6 olar, çünki 6 5-dən böyükdür. Kiçer 41. suala. A beraber 4 olup da ifadəsini gibi hesablayın. Sadəcə burada yetib yeni koyma lazımdır. Övvcə sadeləşdirme ötesinin içerisinde 5 vurulsun. 7 A'dan A çıxanda 1 A çıxanda kalır. 6 A üstü gelək 1. Bərabər 5 vurulsun. 6 vurulsun. A'nın yerine yazıram 4. Plus 1. 5 vurulsun. 6'ın 4'e vuran 24. 1 yana 25 edir. O da beraber 125. 125. A bəndidir. A bəndi özüm yazdım abiteqa. Nə plus qoydum şeyə. <laughs> Sadəcə A bəndidir. Yazmayıbmış. Adi bir sualı yaza bilməyib. Tut 74 yazdı. Keçək 42-nin sualı. Tənlikdir bir sadə bir tənlikdir. Tənliyi həll edim. 3x = 6-ya. x = बराबर olacaq 2-yə. Doğru yazıb bunu. B bəndidir. 43-ün sualı. Şəkildə verilən düzbucaqlı prizmanın tam səthinin sahəsini hesablayın. Aha, demə tam səthinin sahə düsturunu biz bilirik. Yəni üç tənlik, uyğunlar bir-birinə vurursunuz. S bərabərdir 2 vurulsun mötərizədə bir dəfə 12-ni vuruq 4-ə 12-ni 4-ə vuran 48 edir, üstə görək. Sonra 12-ni vuruq 8-ə edir 96, üstə görək. Bu sifə 4-ü 8-ə vurur 32-dir. Bərabərdir 2 vurulsun 48 + 32 cəm edir 80. 80 sonra 90-dan 700 170 80-dən 90 çıxılanda 176 edir. Kitab 612 biri yadda, 145 biri yadda. 3352. Doğru yazıb. Nəhayət. Kiçik 4-ün solu. Cəmi 54 olan 2 ədəddən biri, biri digərinin 2 mislinə bərabərdir. Bu ədədlərin kiçik olanını tapın. Deməli ədədlərin biri olsun, birinci ədəd olsun x ikinci dəd olsun. D cəməldən ikidən bir, digərindən kimsə ilə bərabərdir. Yəni biri digərinin 2 dəfə böyüdü. 2x. Bunların cəmi də 54-ə bərabərdir. Tənlik quruq. Cəmdirsə toplama lazım. x + 2. Belə görə buna yazım. x + 2x = 54. 3x = 54-ə. x = 54 / 3 = 18. Bu da tançı silant tapın. Kiçik olan x idi, də x də olacaq 18. Kiçik budur. O birin çox olsa 2-ni 18-ə vursaq elə yerdə 36. Cavab 18-i götürəcəksiniz. B variantı. 45-in sual. Verilən kəsrlərdən hansı 60%-dən böyükdür? Sadəcə burdur ədədi faizə çevirmək lazımdır. Biz də bilirik ki, ədədi faizə çevirmək üçün 100%-ə vurmalıyıq. 1/2 faizə çevirmək üçün 1/2 vurursunuz 100%-ə. 1/2 100%-ə vura biləcək 2-nin 100 ixtisadiri qalır 50. 50% olacaq. Bu 60%-dən böyük deyil. Bu getdi deməli. 5-dəkini yoxlayırıq. 5-dəkin vururuq 100%-a. 5-dən 100-ü çıxarsan 1, burada qalır 20. 20-ni 2-yə vuranda 40, 40% edir. Bu da olmadı. 60%-dən kiçik oldu. Sonra 4-də 3-ü vururuq 100%-a. 4-ün 100-ü çıxarırıq. Burada 1 qalır, burada 25 qalır. 25-i 3-ə vuranda 75% edir. Bax, budur cavab. 5d 3d məsələn 100% vurssaydı 60% edərdi və konkret 60% bərabər ol olmuş olardı. Amma bizdə lazım ki 60% böy olsun. Cavab C. 46-cı 46. <laughs> sual. Üçbucaqlı prizmanın dörd bucaqlı olan üzdən sahənə qədərdir. Üçbucaqlı prizmanı çəkək biz. Göstərdim nə qədər oldu. Üçbucaqlı prizma çəkmə qaydası belədir. Bir dənə üçbuca çəkirik. Buranı bir də qısa çəkirsiniz. Buranı daha uzun çəkirsiniz və hər bir təpədən eyni məsafədə enirsiniz aşağı. Bu arxada qaldığı üçün yuxarıda duracaq belə. Bu da onun eyni səviyədə. Bu da belə. Üçbucaqlı prizma budur. Yəni üçbucaqlı prizma budur ki, onun alt və üstə oturacaqlar. Yəni döşəməsi ilə tavanı üçbucaqdan ibarətdir. Yamuzları düz alt və üstə oturacaqlar üçbucaqlar olsa da, alt və üstə oturacaqlar. Yəni burada ABC üçbucağını görürsüz. Belə burada olsun A1, B1, C1. A1 B1 C1 üçbucaqları, bu üçbucaqla, yəni bu üçbucaqla aşağıdakı üçbucaq nədir? Bunlar at və üstə oturacaqlardı. Yan üzləri isə düzbucaqlar ibarətdir. Burada iki yan perakoz durmuş üzlər var, bir də arxada qalan düzbucaq var. A A1 C1. Deməli 3 dənə bunun bu üçbucaq prizması 4 bucaqlı üzlər sayına qədərdir. 3 dənə 4 bucaqlısı var, yəni bir də a a 1 b 1 b bir də b b, b b 1 c 1 c bir də a a b c 1 c 3 dənə. Vəssalam bu sualla izah etmişəm. 46 46-ya baxdıq. Məncə bütün suallara baxdıq artıq. 47-yə də baxmışdı, bəli. Uşaqlar əgər ə, üzr istəyirəm videoda sualın yeri dəyişdi oldu. Yenidən üzr istəyirəm. Videonu bəyənərsəniz videoya videomu beğenmeyi, kanalıma abone olmayı unutmayarsınız. Sağ olun, Allah'a emanet olun. İnşallah gelen sınavlarda görüşene dek.